Şəhidlər ölməz, vətən bölünməz dedilər el oğulları. Elə bu devizlə də döyüşə atıldılar. Onlardan birindən danışacağıq bugün. Şamaxı rayonunun Qaravəlli kənd sakini Fariz Şxəliyevdən. Anım günündə biz də Farizin əzizlərinin yanında olmağı özümüzə borc bildik. Yurda tayaq olanlar, torpağı vətən edənlər, haqq savaşı aparanlar, onları şərəfləndirən ifadələrsə təkcə bunlar deyil, daha çoxdur. Bu sıralamanın uzatdıqca uzatma olar. Müqəddəsliyi qanları ilə qazananların məqamları isə ucalıqdır, şəhidlik zirvəsidir. Onlar o kəsdilər ki, yüz illiklər boyunca başımıza qaxınca olan məğlub adını sildilər üstümüzdən. Ərazilərimizi quzğunlardan təmizlədilər, canlarından keçdilər. Şamaxı rayonunun Qaravəlli şəhidi Fariz Şxəliyev kimi. 2011-ci ildə Tibb Universitetinin Hərbi Tibb Fakültəsində felçir ixtisasına yiyələnən Fariz elə o dönəmdən də müxtəlif hərbi hissələrdə, xüsusi təyinatlı qüvvələrdə xidmət edib. Vətən müharibəsi başlayanda cəbhəyə yollanıb və son gün 2027-ci il oktyabrın 27-sində qəhrəmancasına şəhid olub. 12 medal, 11 fəxri fərmanla təltif edilən igidimizin qəhrəmanlığı bu ellərdə, dillərdə dastandı. Və o tək deyil. Şamaxı rayonunun Qaravəlli kəndindəyik. Bax, bu balaca kənddə 5 igid oğlan vətən uğrunda canını verib. Elə kənd sakinləri də, eləcə də kəndə qonaq gələnlər bulaq xatirə kompleksinə gəlir, şəhidləri yad edir və bax, bu sudan, bu bulağın suyundan içir və onların ruhuna dualar oxuyurlar. Şəhid ailəsi bizə təsəllidir ki, hər kəs gəlir bu bulaqdan bir quruşqa, fincan su içəndə deyir Allah rəhmət eləsin, o özü böyük savabdır. Bulağın dikilməsində əziyyəti olanlara Allah canları sağ eləsin. Onların qəhrəmanlıqlarından hələ çox danışılacaq. Məktəblərdə, tədris ocaqlarında, idarələrdə xatirə lövhələrinin yaradılması, yaşadılması, tarixləşdirilməsi də buna sübutdur. Elə Avtomobil Yolları Dövlət Agentliyinin Şamaxı rayon şöbəsinin rəhbərliyinin iştirakı ilə yap üzvü olan bir qrup vətən müharibəsi iştirakçısı da eldən gedən el oğullarının yarım qalan arzularına dayaq olacağını dedilər. Həmin bu qardaş müharibədə iştirak edib, səndən fərq edib. Bizim şəhidlərimiz vətən torpağının hər qarışını öz həyat yanı sahəsindən üstün tutublar və canlarını qurban veriblər. Mən bir valideyn kimi deyə bilərəm ki, bir uşağı böyütmək nə qədər əzablıdır, onun tərbiyəsinə məşğul olmaq, onu böyütmək. Bunlar şəhid valideynləri öz evlatların vətən yolunda cənab prezidentin çağırışına, səsinə səs verərək, ged oğlum, vətəni qoru, torpaqlarımızı azad elə, şəhid ol. Bunlardan ötürü biz nə eləsək azdır. Yurda dayaq olan oğulların əzizlərinin doğmalarının dayağı bugün dövlətdir. Onların qayğılarına qalınır, problemləri həll edilir. Bu işdə isə xeyrxah insanlar da dövlətin və şəhidinin, qazisinin yanındadır. Bizim də Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sədri Cənab Salih Məmmədovun bizə göstərişi olub. Biz 50-dən yuxarı Şamaxı rayon yol idarəsi, 19 nömrəli xüsus tənəkli yol istismarı idarəsi olaraq 50-dən yuxarı Şamaxı rayon ərazisində və Qobustan rayonunda şəhid bulaqları asfaltlanıb, şəhid valideynlərinin və yaxud doğulduğu evlərin həyat yanı sahəsi və küçələri asfaltlanıb və qazilərimizin kim yəni müraciət edibsə, biz kimsəni əliboş yerə yola salmamışıq və bu işləri görürük. Onlar bizim dəyərimizdir, ant yerimizdir, başımızın tacıdır. Millət və dövlət olaraq biz var olduqca onlar da olacaq, yaşayacaq, yaşlanacaq və əbədləşəcəklər. Bugün olduğu kimi. Bətürə Nəbiyeva, Nurlan Şahbazov, Space Şamaxı.